Başımızı uca, üzümüzü ağ etsə də, ölümü başımızı uca, üzümüzü ağ etsə də, onu sevən könlümü ömürlük dustaq elədi. Ölümü başımızı uca, üzümüzü ağ etsə də, onu sevən könlümü ömürlük dustaq elədi. Üzü dönsün zamanənin, bizi çox ağır imtihan, sınaq elədi. Yandırıb könlümü həsrət-i qəmlə, yandırıb könlümü həsrət-i qəmlə, arzu diləyimi sinəmdə dağ elədi. Əstirib xəzan gülşənimə, qurudub ömrümü solmuş yarpaq elədi. Allah rəhmət eləsin. Elnur Allahverdizadə 1995-ci ildə may ayının 15-də gördüyümüz məhəllə buradadır. Sumqayıt şəhərində dünyaya göz açıb. Atası Əli, indi yoldaşları da buradadır. Hamı da bilir ki, təcili yardımda işləyib. Ondan əvvəl yəni sürücü olub. Anası isə Süsən müəllimə, səhv etməmcə xarici dillər girər, pedaqogdur, müəllimdir. Baxmanədə böyüyüb, tərbiyə alıb. Sumqayıtda oxuyub, bir bu məktəbin müəlliməsi də buradaydı, dedi, uşaqlar da şeir bildir. Ondan sonra məktəbdən sonraki dövrdə Bakı Dövlət Slavyan Universitetini bitirib. Yəni, istər səs yazma, rejissorluq. Çox böyük arzuları olub. Yəni, oxumaq, inkişaf eləmək, çəkilişlər aparmaq. Amma vətən elə bir anlamdır ki, elə bir vaxtda bu söz-söhbət, bu müharibə başladı ki, arzular da, xəyallar da, hamısı qurban getdi, vətən yox. Vətən bəzən deyirəm, o kəslərindir ki, ölməyi bacarır. Bilirsiniz ki, dünyada ən ağır iş can verməkdir. Allahın nəbiləri, peyğəmbərlər də ehtiyat edirlər. Bizim dinimizdə, İslamiyyətdə belə bir termin vardır. Allah və onun rəsulü bəndələri çağırar. Qur'an vasitəsilə. Gərək mən bəndələrim, mənə tərəf gəlin. İmam dərhal qalxar ayağa, yola çıxar. Səfər eləyər onlara tərəf. Səfər eləyər. Möminlər, ariflər, iman eləyənlər, ilk öncə şəhidlər onun arxasınca gedərlər. Niyə? Hədəfə tərəf. O biz bədbəxtlərik ki, hər şeyi əldən verdik, dərd böyük, sər böyük, arzular çökmüş, hər şey indi sıfırdan başlayır. Sən bu vətənin qəhrəman oğlusan. Əzizlər, sakit var. Sən bu vətənin qəhrəman oğlusan. Adın dillər əzbəri ürəklərdə yaşarsa, o qədər möhkəmsən ki, qayadan da əzəmətlisən. Əl çatmaz zirvəsən, başı qarlı dağsan. Nə qədər ömrüm var, unutmaram haqqını. Zülmət çökmüş könlümə, bir məşərsən, çıraqsan. Səni vəsf etməyə qələm aciz, söz aciz, yazdığım sətirlərin sonundakı nidasan. Ömrünün baharı solub getdi çöllərdə, sən gördüyüm rüyamda arzulanan qonaqsan. Böyük hünərlə, geniş ürəklə
kiçik məzarda gül çiçəyin içində yatan bir qəhrəmansan. Səl bağlara əsən həzin meh kimisən. Yazın ətrin gətirən xoş ruzigarsan. Bir payız səndən bir dəfəlik ayrıldı. O gündən döyüb pəncərəni bizi səsləyər yağışsan. Sənsizlik soyutdu məni şirin həyatdan. Özün üz məzarına yatan ah bəyazlarsan. Hər gün, hər saat səni düşündüm. Kaş biləydin dünyada haradasa sağsan. Sən arxasında süründüyüm kölgə kimisən. Hərdən mənə yaxınsan, hərdən məndən uzaqsan. Bəlkə də baxıb mənə səmalardan gülürsən. Sən günəşin şüası ilə evə düşən işıqsan. Gəlmişəm deyən Mövludun mübarək, ey məni tənha qoyan. Nakam talihimlə qəlbində gül açmayan arzusan. Əhməd, yazdığın şeirinlə bu xəlqə yadigarsan. Doğma elə obaya daim arxa dayaqsan. Çox da şikayət etmə, desinlər bivəfasan. Nə qədər vəfalı olsan yenə bəxti qarasan. Yenə vəfalı olsan yenə, nə qədər vəfalı olsan yenə bəxti qarasan. Allah şəhid.